Telemekanın ən maraqlı və reytingli xəbər proqramı Region Xəbərlərində xoş gördük siz əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Studiyada Ruslan Həsənovdur. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonu istiqamətindəki mövqelərimizi atəşə tutdu. Daha bir anam əməkdaşı erməni təxribatına tuş gəldi. Hadisə Cəbrayıl rayonu ərazisində baş verdi. Bugünkü bişçilərinin peşə bayramıdır. Zəfərimizin qazanılmasında əməyi olan ağ xalatlı qəhrəmanlardan danışacağıq. Zabitimizin, əskərimizin həyatlarını xilas etdiyim üçün çox məmnunam. Ölkəmizdə yaş barama tədarükü davam edir. Zaqatalalı kümçülər məhsuldarlıqdan razıdır. Bu il 230 qram qurt götürmüşdük. İndi isə daha ətraflı dünyanın müxtəlif yerlərindən 25 mindən çox üzvü olan ən çox səyahət edənlər klubunun işğaldan azad olunan ərazilərə səfəri davam edir. Səfərlərin ilk günündə Füzuli, Şuşa, Ağdama olan səyyahlar bugün Kəlbəcər, Laçın və Zəngilana gediblər. Dünyanın 10 ölkəsindən 24 beynəlxalq statuslu səyyahın Qarabağ və Şərqi Zəngəzura 3 günlük səfər çərçivəsində dünən Füzuli, Şuşa və Ağdam ziyarəti olunub. Bugün isə səyyahlar yollarını əvvəlcə mənasız çay üstündə qalı olan Kəlbəcərdən saldılar. İqlimi, çayları, faydalı qazıntıları, mədəni irsi ilə Kəlbəcər dünya səyyahlarının da diqqətini özünə cəlb edə bildi. Dünyanın 200-dən çox ölkəsində olduğunu deyən Ukraynalı səyyah Konstantin Liarek, Qarabağı Xorvatiya, Albaniya, Şimali Makedoniyaya bənzədir. Deyir, o ölkələrdə olduğu kimi Qarabağda da hündür dağlar, möhtəşəm təbiət, təhlükəli aşırımlar var. Farer adalarına oxşayır. Buranın ot örtüyü çox sıx və qalındır. Qarabağın turistik potensialı artıq dünyaya sir deyil. Burada Avropa ölkələrindən və dünyanın müxtəlif yerlərindən olan turistləri cəlb etmək üçün yüksək potensial var. Konstantin sosial hesablarından Qarabağla bağlı bir çox şəkil və videoda paylaşıb, izləyicilərini məlumatlandırıb. Səyyahlar Kəlbəcərin bayraq meydanı, eləcə də isti suya da baş çəkiblər. Dünyanın 170-dən çox ölkəsində səyahət edən Luisa Yu isə Birləşmiş Ştatlardandır. Qarabağda şahid olduğu erməni vandalizmi onu da dəhşətə gətirib. Bu ərazilərdəki dağıntılar məni çox sarsıtdı. Bir ölkəyə qarşı bu qədər dağıntı necə edilə bilər? Düşünürəm ki, Azərbaycan tezliklə bu ərazilərdə yaxşı yenidən qurma işləri aparacaq. Dünyanın ona yaxın ölkəsindən 30-dan çox səyyah artıq ikinci gündür ki, işğaldan azad olunan Azərbaycan torpaqlarındadır və gün ərzində səhər onlar Kəlbəcərdə bayraq meydanında oldular. Daha sonra isə Kəlbəcərdə isti su ilə tanışlıq prosesi həyata keçirdi. Hazırda isə biz Laçın koridorundayıq və bir neçə dəqiqədən sonra Laçın koridorunu keçib Zəngilan şəhərinə doğru irəliyəcəyik. Səyyahlar daha sonra Laçın dəhlizinə gəldilər. 190-dan çox ölkə və şəhər gəzən Amerikalı səyyah David Young Qarabağla bağlı təəssüratlarını bölüşdü. Qarabağın mənzərəsinə aşiq olmamaq mümkün deyil. Qarabağla düşməncəsinə davranılıb. Bu, təəssüf doğurur. Səfərin ikinci günündə son dayanacaq Zəngilan oldu. Səyyahlar burada ağıllı kənd və şəhər layihələri ilə tanış oldular. Ukrayna, Macaristan, Hindistan, İsveç, Türkiyə, Danimarka, Almanya, Birləşmiş Ştatlar, İspaniya və Singapurdan olan 24 səyyahın işğaldan azad edilmiş ərazilərə səfəri sabah başa çatacaq. Vəfa Qabalayeva, Cavid Əliyev, Leyla Abbasova, ATV Xəbər. Bugün gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun dövlət sərhədinin Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirlər görülüb məlumatı Müdafiə Nazirliyi yayıb. Ordumuzun mövqelərini atəşə tutan düşmənin 30 il işğal altında saxladığı torpaqlarımızda qoyduğu minalarda insanlar üçün təhlükə mənbəyi olaraq qalır. Mina təmizləmə agentliyinin əməkdaşları belə bu təhlükədən sığortalanmayıblar. Agentliyin əməkdaşı xidməti vəzifəsini yerinə yetirərkən xəsarət alıb. Bu barədə Anamanın mətbuat xidmətində məlumat verilib. Bildirilib ki, 1991-ci il təvəllüdlü Ruhin Vəliyev işğaldan azad edilmiş Cəbrayıl rayonu ərazisində xidməti vəzifəsini yerinə yetirir. İtirərkən piyada əleyhinə mina partlayışı baş verib, Ruhin Vəliyev rayon xəstəxanasına yerləşdirilib, sol ayağı topuq nahiyəsindən travmatik amputasiya olunub. Hazırda vəziyyəti stabildir, mina hadisəsi zamanı yaxınlıqda olan Anamanın bir neçə əməkdaşı Binhaq mina təmizləmə standartlarına uyğun olaraq
profilaktika məqsədilə həkim müayinəsindən keçirilir, onlara psixoloji dəstək göstərilir. Amma biz vətən müharibəsində torpaqlarımızı düşməndən təmizlədiyimiz kimi onların bastırdığı minalardan da təmizləyəcəyik. Vətən müharibəsində isə peşəsindən asılı olmayaraq hər kəs bir yumruq oldu. Növbəti sujetimiz bugün peşə bayramlarını qeyd edən, qələbəmiz naminə fəaliyyət göstərən zəfərimizin qazanılmasında əməyi olan ağ xalatlı qəhrəmanlardandır. Ağ xalatlı həkimlər sözün əsl mənasında neçə-neçə igid oğulları həyata qaytardılar. İbrahim Cəfərov 50 ildir tibb sahəsində çalışır. İki müharibəyə şahid idi. Birinci Qarabağ müharibəsində Ağdam istiqamətində Səyyar Hospitalda, Vətən müharibəsində isə Salyan Mərkəzi Rayon Xəstəxanasında qələbəmiz naminə fəaliyyət göstərib. Ağ xalatlı xilaskar sözün əsl mənasında neçə-neçə igid oğulları həyata qaytarıb. Təxminən bir 200-dən çox bizə yaralı gəlmişdi. Yaralılar adətən orta ağırlı və yüngül yaralılar idi. Çünki Füzuli hospitalından ən çox bizə Azərbaycan Füzulidən gəlirlər. Allaha şükür xəstələrimizdən ağırlaşan olmadı, ölüm itim olmadı. Yəni tam onlar hamısını sağaldı. Buradan biz deməli hərbi hissəyə və bəzilərindəki yəni evlərinə göndərə bildik. Təcrübəli həkim deyir ki, müharibənin ilk günündən son gününə kimi yaralıları qəbul edib, onlara tibbi xidmət göstəriblər. Bu müddətdə əsgərlərimizin vətənə, torpağa necə bağlı olduğuna bir daha şahid olub. Yaralı olsalar da hər biri təkrar cəbhəyə yollanmaq istəyirdi, deyir İbrahim doktor. Çox istəyirdi, mənim orada dostlarım qalıb, yaralılarım qalıb. Hətta bəzilər olurdu ki, yaraların gizlətmək istəyirdilər ki, tez cəbhə bölgəsinə qayıtmağa görə. Nə, hansına ki ehtiyac yox idi, müalicəyə ehtiyacı vardı, biz onları onsa müalicə edirdik. Və onların bir çox əksəriyyəti elə həmin bizdə yatdığı müddətlərdə ayrıdan yenə cəbhə bölgəsinə, öz hərbi hissələrinə getdilər ki, döyüşü davam elətdirsinlər. Həmin günlər bizim üçün həm sevindirici, həm qürurlu günlər idi. Çünki biz də vətən qarşısında borcumuzu layiqli yerinə yetirməyə çalışırdıq. Bu təkcə müharibə dövrünü əhatə etmədi. Eləcə də müharibədən sonrakı vaxtlarda da elə indi də həm şəhid ailələrinə, həm də vətən müharibəsi iştirakçılarına diqqətimizi, qayğımızı əsirgəmirik. Müharibə qutarandan 2 ay sonra deməli direktor mənə zəng elədi ki, bəs bir dənə hamilə qadın var, bunu keysər eləmək lazımdır. Mən ginekologla xəstənə gəldim, müayinə elədim və kövrəldim ondan sonra. Aşkar oldu ki, bu xəstə deməli şəhidin ailəsidir. Yəni bizə çox ağır idi. Allaha şükür, xəstə çox əməliyyatımız çox uğurlu oldu və həmin oğlan uşağına da atasının adını qoyduq. Ağsafadan Elvin Bayramov da zəfərimizin qazanılmasında əməyi olan ağ xalatlı qəhrəmanlardandır. 2012-ci ildən Qazax Müalicə və Diagnostika Mərkəzində öz peşə fəaliyyətini yerinə yetirir. Tibbi xidmət leytinantı Elvin Bayramov vətən müharibəsinə ilk günündən qoşulub. Zəngilan və Qubadlı rayonlarının işğaldan azad olunmasında böyük fədakarlıq nümayiş etdirib. Döyüş əməliyyatı zamanı yaralılarımızın təxliyəsini təmin elədik. Və qələbə xəbəri bizə Zəngilan şəhərində olarkən torpaqlarımızın artıq işğaldan azad olunması xəbəri gəldi və biz bu xəbərlə çox sevindik. Deyir, vətən müharibəsində peşəsindən asılı olmayaraq hər kəs bir yumruq oldu. Ağ xalatlı həkimlər də ön sıralarda durdular. Şanlı zəfərin iştirakçısı və şahidi olan gənc həkim Elvin Bayramov, Haqq Savaşındakı şücayətinə görə Zəngilan və Qubadlının azad olmasına görə medalları ilə təltif edilib. Zabitimizin, əsgərimizin həyatlarını xilas etdiyim üçün çox məmnunam və bu işimlə çox fəxr edirəm. Döyüşdə yəni sözün açığı heç bir qorxu hissimiz olmuyor. Çünki biz həmişə güclü tərəf idik və bizim torpaqlar idi və biz nəyin bahasına olursa olsun biz torpaqlarımızı erməni işğalçılarından təmizləməli idik və buna da nail olduq. Qeyd edək ki, vətən müharibəsində 9-u həkim, 7-si felçer, 26-sı sanitar olmaqla ümumilikdə 42 tibbçi şəhid olub. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Almamət Nəbiyev, Nuray Mustafa, ASTV Xəbər.
Bəli, vətən müharibəsində 42 tibb işçisi şəhid olub. Silahsız olduqları və humanitar missiya yerinə yetirdikləri üçün müharibələrdə həkimlərə ateş açılmaması tövsiyə edilsə də, ermənilər bu qaydalara da əməl etməyiblər. Onlar həkimlərimizi də ateşə tutublar. Vətən müharibəsində şəhid olan həkimlərimizdən biri də Ağcabədidən Tariel Salmanovdur. Kəndə çıxıb kimi danışdırsanız, hamı onun haqqında nə cür danışar, özünüz şahid olarsınız, nə cür danışar. Onun haqqında mənfi danışır, heç kəs mümkün deyil. Çünki o adam o qədər xeyirxahıdır, o qədər böyük arzuları vardı, o qədər vətənpərvərdi. Doğrudan da, Ağcabədi rayonunda və anadan olduğu Kərizli kəndində hər kəs həkim, vətən müharibəsi şəhidi Tariel Salmanovu ancaq xoş sözlərlə xatırlayır. Xeyirxah insan və yaxşı həkim olduğunu deyir. 2011-ci ildə tibb universitetini bitirən Tariel, Vətən müharibəsinə qədər Ağcabədi rayon mərkəzi xəstəxanasında həkim stomatolog kimi fəaliyyət göstərib. Sentyabr 29-da işə getməkdən ötürü çıxmışdı. Təsəvvür edin ki, gedəndə buna Zəfərov var hərbi komissarlıqdan. Bir boşa gedib ora. Bir də geri qayıtmadıq. Eşitdik qardaşı ilə Turabla getdi ora. Dedim ki, bala gəl 1-2 saat evə istirahat edib bir söhbət edək. Də fikirləşirdim ki, bəlkə bu gün qala səhər gedə. Nə qədər idi gəlmədi. Dedi, yox, gedəcəm. Tariel Salmanov ön cəbhədə yaralılara ilkin tibbi xidmət göstərib. Həmçinin 60-dan çox yaralı əskəri döyüş meydanından təxliyə edib. Məhz onun sayəsində həmən yaralılar bugün həyatdadırlar. Tariel öz peşəkarlığını ilə səncərdə göstərdi. Həyatı bahasına çox adamları həyata qaytardı, xilas elədi. Onu biz demirik, onu orada xidmət aparan hərbçilər deyir, dönə-dönə deyiblər. Tariel həkim döyüş meydanında şəhid olur. Oktyabrın 8-də yaralı əskəri ərazidən çıxararkən qəlpə yarası alır və həyatını xilas etmək mümkün olmur. Amma adı, xatirəsi yaşayır və heç zamanda unudulmayacaq. Həmə hörmətlə, həmə məşiyyətlə, həmə yaxşı yanaşdı. Ona görə o həmişə xalqın qəlbində yaşayır, həmişə yaşayacaqdır. Tariel Salmanov ailəli idi. Qız övladı vətənə əmanət qalıb. Ölümündən sonra vətən uğrunda igidliyə görə, eləcə də Cəbrayılın və Füzulinin azad olmasına görə medallar ilə təltif olunub. Elnur Tofiq, Elmin İsfəndiyarov, Rauf Məmmədov, ASTV Xəbər. Allahdan bütün şəhidlərimizə rəhmət və şəfa bəxş edən həkimlərimizə can sağlığı diləyirik. Davam edirik. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq son illər reabilitasiya infrastrukturunun müasir tələblərə uyğun qurulması, yeni müəssisələrin açılması nəticəsində reabilitasiya potensialı 3 dəfə artırılıb. Post-müharibə dövründə reabilitasiya müəssisələrində 2500-dən çox qazinin sosial, psixoloji və reabilitasiya xidmətləri ilə təminatı həyata keçirilib. Müharibədə yaralanmış və müalicə kursları bitmiş hərbi qulluqçulardan 3000 nəfərə əlillik təyin edilib. Həmçinin onlara elektron sistem üzərindən proaktiv qaydada əlilliyə görə aylıq sosial ödənişlər təyin olunub, bir dəfəlik sığorta ödənişləri verilib. Vətən müharibəsi zamanı ümumiyyətlə yaralanmış, xəsarət almış, yuxarı və aşağı ətraflarında amputasiya olunmuş hərbiçilərimiz, 200-dən çox hərbiçimiz və ümumilikdə 300 müharibə əhlimiz yüksək texnologiyalı protezlə təmin olunmuşdur. Eləcə də 1400 müharibə əhlimiz 19000 reabilitasiya vasitəsi ilə təmin olunmuşdur. Şəkidə hüquqi dövlət quruculuğu və müstəqil Azərbaycan mediasının inkişafında Heydər Əliyev irsi mövzusunda konferans təşkil olunub. Çıxış edənlər Ulu Öndərin tarixi xidmətlərindən danışıb, onun rəhbərliyi ilə aparılan məhkəmə hüquq islahatları nəticəsində prokurorluq orqanlarının da mahiyyət və struktur baxımından yenidən qurulduğunu bildiriblər. Bu barədə qanun naminə Heydər Əliyev salnaməsi adlı sənədli film nümayiş olunub. Sonra dövlət qurumları, qeyri-hökumət təşkilatları və bölgə mediası arasında operativ əmək əməkdaşlığın qurulması məqsədi ilə fikir mübadiləsi aparılıb. Konfransda bölgə üzrə rayon və hərbi prokurorluqların media ilə işləyən məsul əməkdaşları, hüquq mühafizə orqanlarının rəhbərləri, eləcə də media və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak ediblər. Konfransda Azərbaycanda hüquqi dövlət quruculuğunun inkişafında Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin həyata keçirdiyi misilsiz xidmətlər,
eyni zamanda hüquqi dövlət quruculuğu prosesində hüquq mühafizə orqanlarının hüquqi islahatlarının həyata keçirilməsi ilə bağlı görülən tədbirlər nəhayət Azərbaycan prokurorluğuna, dövlət orqanlarına, ümumilikdə, ümumili liderin və Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən göstərilən diqqət və qayğı geniş müzakirə olunmuş. Qədim tarixə və böyük turizm potensialına malik Şəki şəhərinin içməli su təchizatı və kanalizasiya sistemləri yenidən qurulur. Bu layihənin icrası hazırda hansı mərhələdədir və nə vaxt başa çatdırılacaq? Sujeti izləyək. Hazırda Şəki şəhərinin əksər ərazilərində texnikalar vasitəsilə qazıntı işləri aparılır. Köhnə borular çıxarılaraq yeniləri ilə əvəzlənir. Şəki-Oğuz yolunda su və kanalizasiya işlərimiz davam etdirilir. 2021-2022-ci il layihəmizdə 39 kilometr kanalizasiya xətti, 35 kilometr su xəttimiz vardır. Bunlardan 22 kilometr kanalizasiya xətti artıq yekunlaşdırılmışdır, 19 kilometr su xətti yekunlaşdırılmışdır. Tikinti işləri bitən ərazilərdə isə abunətlər keyfiyyətli içməli su ilə təmin edilirlər. Belə ki, dağ çaylarına götürülən su yeni tikilən anbarlarda toplanılır və oradan da müəyyən mərhələlərdən keçdikdən sonra əhaliyə çatdırılır. Evlər, ev birləşmələri var. Bunlardan 900 kanalizasiya, 900 su ev bağlantısı var. Su ev bağlantısı tamamilə yekunlaşdırılmışdır. Kanalizasiya 750 evə artıq kanalizasiya birləşmələri verilmişdir. İşlər əsasən Oğuz yolunda, Məhəmməd Əmin Rəsulzadə prospektində və ona paralel olan qollarda davam etdirilir. Şəki turizm şəhəri olduğundan və bu mövsümdə bura üst tutanların sayı artdığından tikinti işləri bu məqamlar nəzərə alınmaqla aparılır. Ümumilikdə Şəki şəhərində 314 km içməli su, 294 km çirkab sularının axıdılması üçün kanalizasiya xətlərinin inşası nəzərdə tutulub. İndiyə qədər kanalizasiyamız yox idi. Evlərin hamısında şəxsi quyular qazılmışdı. Suyumuz məsələn demək olar yox idi. Lilli su gəlirdi həmişə. İndi kanalizasiya sağ olsun dövlətimizdə kanalizasiya da çəkilir. Suyumuz da naporla gəlir. Motor məsələn motordan istifadə edirdi. Motoru məsələn sondur. Bu da işığın evlərin hamısında işığın energetikasına qənaətdir. Qeyd edək ki, Şəki şəhərini içməli su ilə təmin etmək üçün 4 su anbarı tikilib. Ümumiyyətdə isə su və kanalizasiya şəbəkəsi əhalinin sayı artımı nəzərə alınmaqla 79 min abonentinin istifadəsi üçün nəzərdə tutulub. Əli Səmədov, İbrahim Mustafayev, Elmin İbadov, ASTV Xəbər. Ölkəmizdə yaş barama tədarükü davam edir. Tədarük məntəqələrinə artıq 300 tona yaxın barama təhvil verilib. Əsas baramaçılıq rayonlarından olan Zaqatalada vəziyyət necədir, gözəntilər nədən ibarətdir? Əməkdaşımız Nigar Davudovanın video materialında biləcəyik. Bu il Zaqatalanın Zəyəm kəndində 4 ailə 230 qram ipək qurdu bəsləyib, yaxşı da qulluq ediblər. Yem sarıdan heç bir çətinlikləri olmayıb, indi də zəhmətlərinin bəhrəsini görürlər. İməcilik təşkil edib, baramanı təmizləyir və təhvil verirlər. Çox gözəl, təmizlə baramamız olub. 289 kilo təhvil vermişik, 300 kilo da bugün sabah təhvil verəcəyik. Məhsullarımız çox gözəldir, işimiz də gözəl gedib, çox gözəl məhsul təhvil verəsiyik. Zaqatala rayonu üzrə isə 221 kümçü hazırda barama tədarükü ilə məşğul olur. Onlara 750 qutu, yəni 14 kilogram 250 qram ipək qurdu toxumu paylanılıb. Artıq hazır olan barama qurutma müəssisəsinə təhvil verilir. Bu proses Azər İpək Məhdud Məsuliyyətli Cəmiyyətin tədarük üzrə mütəxəssislərinin iştirakı ilə aparılır. Suvagil bələdiyyəsində 172 qram ipək barama qurdu bəslənib. Bəslənmə şəraitləri 3 yerdə saxlanıb, lap yaxşı olub, saxlanması da yaxşı olub. Ümumiyyətlə, bugünə kimi artıq barama sarmağa başlayıb. 160 kilo bugünə kimi barama təhvil vermişik, hal-hazır ki, bu vaxta kimi. İndən sonra da ümumi planımız 450 kilogramdır. Bu ildən itibarən yaş barama tədarükünə görə dövlət tərəfindən verilən subsidiyanın məbləği və məhsulun alış qiyməti artırılıb.
Kümçülər yaş baramanın kilogramını 5 manatdan Azəripay məhdud məsuliyyətli cəmiyyətə təhvil verirlər. Dövlət isə əlavə olaraq hər kilogram yaş baramaya görə fermerlərə 6 manat subsidiya ödəyir. Bu il 230 gram qurt götürmüşdük. Məhsuldarlıq çox yaxşıdır. Keçən il 9 manat idi, bu yıl 11 manatdır. Zaqatalalı kümçülər bugünə qədər 14 ton 18 kilogram yaş barama təhvil veriblər. Tədarik prosesi hələ davam edir. Təxminən bu qədər də barama gözlənilir. Nigar Davudova, Vüqar Mirzəyev, Günür Habilqızı, ASTV Xəbər. Region xəbərlərini təqdim etdik. Sabah yenidən eyni saatda görüşmək ümidilə. Salamat qalın.